Salam dostlar. Biz yine de sizle Pro Music kanalında bir yerdeyiz. Bugünleri yine de ben, Hafiz, sizinle bir yerde M-Audio'dan olan UberMic USB mikrofonu hakkında söhbet edeceğiz. Herhalde hamımız Uber sözünün hakkında eşitmişiz. Yani ki Uber'i çoklarımız da istifade ediyoruz. Sadece olarak bugünleri biz taksi Uber hakkında yok, mikrofon Uber hakkında danışacağız. Ümumiyyətlə, Uber sözü Alman dilindən bizim dilimizə tərcümədə üstdən, üst, üstəlik və s. belə bir mənalar daşıyan bir söz ifadə etmək olar. Deməli, M-Audio'da istehsalçı öz mikrofonu ən üst səviyyədə bizə təqdim etmək istəyir. Görək, bu günləri M-Audio buna nail ola bildi, yoxsa ki, yox. Deməli, bizim boksumuzda bugün nələrimiz var, baxaq. Mikrofonun özü, stoykanın bir yerdə. USB kabeli, istehsalçıdan, təxminən 2 metrə yaxın. Adi mikrofon rəfi stoykası üçün keçid və ya adaptor. Və kitabçaları. Sözsüz ki, bir neçə dildə var, amma yenə də həminki kimi mən sizə Azərbaycan dilində bunları izah eləyəcəm. Açığın deyim, əldə çox səliqəli və yüksək keyfiyyətli materiallardan istehsal olunub. Əldə dəyərli bir əşya kimi görsənir. Səs səviyyəsinin tənzimləyicisi, mute düyməsi, monitoring tənzimləyicisi, kompüter və ya mikrofon. Həmçinin də balaca LCD display və ya ekranı var. Hal-hazırdakı səsin səviyyəsini və diaqramı göstərə bilir. Altda stoyka dediyimiz adaptorla qoşub istifadə edə bilərik və ya gördüyünüz kimi masa üzərində bunun öz rəfi ilə istifadə edə bilirik. Arxadan diaqram istiqamətini seçmək üçün imkan verir bizə və mikrofonun həssaslığını artırıb azaldıraq imkan verir. Diaqramların haqqında danışmaq istəyərdim biraz dəqiq. Burada 4 diaqram mövcuddur. 8-lik, daha sonra kardioida, yəni ki solo, daha sonra dairəvi və çox maraqlı bir stereo diaqram eşitmək üçün sizə məsləhət görürəm. Bu dəqiqə qulaqcıqları taxıb və qulağa asasınız. Hal-hazırda siz Uber-i eşidirsiniz, Uber mikrofonunu. Gəlin görək, diaqramlarda nə fərqliliyi hiss eləyəcəksiniz. İlk növbədən başlayaq 8-likdən. 1, 2, 3, 4, 5. Yəni ki, bu istiqamətdə danışıram, görürsünüz. 1, 2, 3, 4, 5 və dəyişirəm istiqaməti. 1, 2, 3, 4, 5. 1, 2, 3, 4, 5. Bu rejim daha çox duetlərdə və ya intervyularda istifadə oluna bilər. Məsəl üçün, iki nəfər üzbəyüz oturub, intervyu alırlar və ya iki nəfər üzbəyüz durub, duetdə oxuyurlar. Görürsünüz ki, iki dənə diaqram işləyir, 8-lik. Gəlin kardioidanı da eşidək. 1, 2, 3, 4, 5, 1, 2, 3, 4, 5. Sözsüz ki, kardioida solo məqamlarda istifadə edəcəksiniz. Çünki əks tərəfi işləməyəcək. 1, 2, 3, 4, 5, 1, 2, 3, 4, 5. Gördüyünüz kimi səs itdi və indi gəldi. 1, 2, 3, 4, 5. Keçək dairəvi diaqrama.
1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 gördüğünüz kimi dairevi diagramda bütün taraflarda aynı istikametlerde seslenme aynıdır. 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 Bu daha çok konsert zallarından, konsertlerden veya hansısa bir meclislerden dairevi bir ses götürmeye lazım olanda sizə istifadə edə bilərsiniz. Ve keçək sonuncu diagrama, stereo diagramına. Buna biraz dikkatle kulağı asın, çok maraqlıdır. 1, 2, 3, 4, 5 Hal-hazırda stereo sesi yazıram Baxın diqqətlə 1, 2, 3, 4, 5 1, 2, 3, 4, 5 1, 2, 3, 4, 5 1, 2, 3, 4, 5 1, 2, 3, 4, 5 1, 2, 3, 4, 5 1, 2, 3, 4, 5 1, 2, 3, 4, 5 1, 2, 3, 4, 5 Stereo rejim haqqında biraz ətraflı danışmaq istəyərdim Ona görə ki Bu mikrofonun çox maraqlı konstruksiyası var Bunda 3 kapsul mövcuddur və stereo rejimdə hər 3 kapsul birdən başlayır işləməyə və ona görə də çox həcmli və qəşənç bir səs əmələ gəlir və sözsüz ki, bunu da istifadə eləmək olar hər halda solo instrumenti və ya səsi yazanda belə biz stereodan da istifadə edib stereo şəkildə onu yaza bilərik Daxildəki skemi çox yüksək konvertorlara malikdir. 16 bit 48 kHz tezliyində səs yazma imkanı verir bizə. 30-20 min Hz arasındakı tezliyə malikdir səsi. Qulaqcığa çıxışı var ayrıca. Çox qəşənc və çox güclü bir amplifierlar var. Və gecişməsi demək olar ki, sıfıra bərabərdir. Və beləliklə, bugünləri biz sizinlə M-Audio'dan olan UberMic USB mikrofonu haqqında danışdıq. Çox məsləhət görərdim, mənim şəxsən xoşuma gəldi. Və sizə də məsləhət görərdim ki, promusic.az saytına daxil olub, bu mikrofonlardan və ya digər səs avadanlıqlarından sifariş edib əldə edəsiniz. Mən isə sizinlə sağollaşıram, gəlin görüşlərə qədər.